Prigojinin Afrikaya tələsik getməsi və sürətlə qayıtması onunla əlaqədar idi ki, Rusiya Baş Kəşfiyyat İdarəsinin rəhbərinin müavini, xüsusi fəaliyyət xidmətinin rəhbəri Andrey Averyanovun rəhbərliyi altında Wagner kontingentinin tamamilə Afrikaya yönləndirilməsi üçün bir sıra tədbirlər hazırlanırdı. Global Info az xəbər verir ki, bu barədə qruplaşmaya yaxın Telegram kanallarında məlumat yayılıb. Şəxsi heyətinin sayı 20 mindən artıq olan ordu korpusunun yaradılması və hazırlanması planlaşdırılırdı. Prigojin buna son dərəcə qarşı olub və mane olmaq üçün hər cür səy göstərib. Qeyd edək ki, Andrey Averyanov, Sergey və Yulia Skripalların Solsberidə zəhərlənməsi, Çexiyanın Vrpetitsa şəhərindəki ambarda partlayış, Bolqar silah alverçisi Yemelyan Gebrevin zəhərlənməsi kimi əməliyyatları ilə tanınır.